Meta şirkətinin rəhbəri Mark Zuckerberg təşkilatın açıq mənbərlı ümumi təyinatlı süni intellekt sistemi yaratmağa çalışdığını və onun şirkətdən kənar tərtibatçılar üçün də əl çatan olacağını açıqlayıb. O, hazırda insan intellektini üstələyən süni intellekt üzərində işlədiyini bildirib. Zuckerbergin fikrincə, sistem mümkün qədər əl çatan olmalıdır. Ümumi təyinatlı süni intellektin yaradılması ekspertlər və siyasətçiləri təşviqə salıb. Çünki onlar hesab edirlər ki, belə bir intellekt bəşəriyyət üçün təhlükəyə çevrilə bilər.